Görmekten kaldı gözü. Kız ona dayak oldu, göz oldu, ayak oldu. Ananın sözü söhbəti itdi. Ana çok pis eşitti. Kız ona kulak oldu, dil oldu, dodak oldu. Anasının yanında her vaxt yüzü ağ oldu. Bax belə, benim əzizlerim. Bu Mirvarid Dilbazi'nin, böyük şairimiz Mirvarid Dilbazi'nin kiçik bir şeiridir. Ben onu sevə-sevə özümünkiləşdirmişəm. Bizim əlimizdə də belə bir lent yazısı var, Lətifə xanım, Mirvarid Dilbazi'yə bağlı. Bəlkə siz danışın, elə yeri gələr o görüntünü tamaşaçıların hal-hazırda göz önünə gətirək. Amma sizin söhbətlərinizin vasitəsi əlbəttə ki. Zaməddin Ziyadoğlu'nun tamaşası idi. Mən bu tamaşanı ona, necə deyərlər, xahiş eləmişdim ki, mənə bu mövzuda, mövzunu da vermişdim. Dedim, mənə bax, bu mövzuda bir əsər yaz. Şeirlə. Mən şeiri çox sevirəm. Amma indi zaman-zaman insan biraz uzaqlaşır, eləyir. Nəysə, 1 saat 20 dəqiqalıq tamaşanı, 8 obrazdan ibarət, Mona tamaşanı, vurğuna vurğun gəlin adında. Mən onu, qadınlı, kişili, uşaqlı, böyülü, 8 obrazıydı. Mən onu oynadım. Ay, nə gözəl. Ona bizim Zaməddin müəllim, əlbəttə onun Zaməddin müəllimin, mən təşəkkür edirəm ki, bu onun çağırışı ilə, onun dəvəti ilə gəlmişdi və mən heç buna incimirəm də. Nə yaxşı ki, bu belə olmuşdu. Bəlkə elə Mirvarid Dilbazini yaxından görmək mənə... Qismət oldu, əlbəttə ki, o vasitə ilə qismət oldu. Bu mənim dünyamda, bu sənət dünyamda. Elə bil ki, bu məni istiqamətləndirdi ki, mən gedim ora çatım o nöqtəyə. Və orada Mirvarid Dilbazini mən görəcəm və o mənə nə deyəcək? Görün, nə dedi. Bax, o münasibəsin üçün önəmliydi, əlbəttə ki. İnanın ki, Səyərə xanım, orada çox adamlar, çox insanlar vardı, o kasetdə də var hamısı. Dedi, təəssüf ki, mən sənə gec rast gəldim, sənlə gec üzləşdim. Əlbəttə, bu mənə həm... Mən bu sözdən çox belə yandım, töküldüm. Çox yandım, töküldüm qızım. Ona görə ki, indi baxın, bir insana, bir böyük şəxsiyyətə, bir böyük... rast gəlmək üçün qızım, nə etmək lazımdır ki? Qoy, axı, insanlar da... Öz kiçiyini axtarmalıdır. Və mənim də elə bir həyat dünyam vardı ki, mən kimsəni axtara bilmirdim. İstəyir o böyük bir dahi olsun, istəyir o adi sıradan biri olsun, kim olur olsun. Məni təsadüfən bir var zərurət, bir də var təsadüf, düzdür. Həyatın iki belə qəribəliyi var. Bax, mən təsadüflərin balasıyam. Təsadüflərdən yoğruldu mənim həyatım. Təsadüflər mənim həyatımı düzdü, qoşdu. Halbuki o təsadüfləri də, qızım, o zərurəti də verən qüdrətli tanrıdır. Qüdrətli tanrı verir. Təsadüflərdə əlbəttə Allah belə nələr var. Zərurətdə mən deyərdim nələr, mənfilik çoxdur. Əlbəttə, ümumiyyətlə, mən bilirəm ki... Zərurətdə çoxdur mənfilik, düzdür mü? Doğrudur, o düşünülmüş bir yoldur. Bir liniyadır, bir xətdir, bir cəryandır insan həyatında. Ümumiyyətlə, Lətifə xanımın bu həyatla, dünya ilə bağlı qəribə bir münasibəti var. Deyir, ümumiyyətlə, mənim çox xoşuma gəldi Lətifə xanım. Siz bunu mənə neçə illər öncə demişdiniz. Ümumiyyətlə, həyatda Sevinç xanım, Lətifə xanım deyir ki, hər şeyi istəmək hissindən qorxmaq lazımdır. Doğrudan da hər şeyi istəmək hissi çox dəhşətli bir hissdir. Mənə gəlir ki, arzuları məhdudlaşdırır, həyəcanı ümumiyyətlə insanda yox səviyyəsini indirir. Varsa da, Sevinç xanım. Sizdən Lətifə xanımın sözündə çox böyük həqiqət var. O təsadüfdən doğan, deyir təsadüfdən doğan zərurət həmişə xeyirli olur. Təsadüfdən Lətifə xanımın istedadını möhtərəm prezidentimiz görməsəydi, o da təsadüfdən bir işdir. Bir göydə tanrımız, bir də o təsadüflərin nəticəsində Lətifə xanımın bugünkü günü. Əlbəttə. Biz oynadığı obrazlara baxanda mən açıq deyirəm. Mən şəxsən Lətifə xanımın oynadığı o ana obrazları ki var, hər bir qadına mən o analıq hissini arzuluyuram, hər bir qadına xoşbəxtlik arzuluyuram. Hər bir qadının evində, ocağında Allah-u Teala o xoşbəxtlik çırağını yandırsın. Lətifə xanımın oynadığı o an
analar, analıq, o ana obrazları bəli. Ki var. Bizim əsərlərimizdə qulaq asırıq, oxuyuruq əsər. Hansısa bir mən əsəri oxuyanda, bax Allahın dostu, əsər oxuyuram ha. Mən aha, kitab oxuyanam. Mən hal-hazırda bu saat əlimdəki Vidadi babanın toy gecəsi əsəridir. O əsəri oxuyanda inanınız Allah'a, bax Allahın dostu deyirəm. Mən orada ana obrazında mən Lətifə xanımı gözümün önünə gətirirəm. Çünki mən obrazda o qədər görmüşəm ki, Lətifə xanımı ana obrazında. Artıq o möhürlənib də. O möhürlənib o ana obrazı. Ümumiyyətlə hər şey can sağlığı arzulayır Lətifə xanımı ancaq. Bundan sonra da hələ ümumiyyətlə Lətifə xanım həm bunu qeyd etməyə vacib bilirəm. Valla ürəyim doldu, bilmirəm hardan başlayayım, hardan qutarım. Ümumiyyətlə istər teatrda Lətifə xanım bu bir həqiqətdir ki, siz istər teatrda, istər kino aləmində doğrudan da sayı gəlməyəcək qədər obrazlar yaradır. Müxtəlif səpkili, müxtəlif biçimdə, müxtəlif boyda obrazlar qaleriyası ilə Lətifə xanım Əliyevə vallahi bizim ürəyimizə o məhəbbəti, o kökü salıb. Bu həqiqətdir. Bizim ümumiyyətlə baxdığımız istəyir dünya ədəbiyyatından baxsaq, istəyir Azərbaycan milli ədəbiyyatımızdan baxsaq, baxdığımız çox tamaşalar, çox filmlər əlbəttə ki, hər biri həyatdan pay alıb. O mənim, sənin, sizin, bizlərin taliləridir, ömürləridir ki, sadəcə olaraq səhnə həllini tapıb, tapacaq da bundan sonra ekran həllini tapıb və tapır da. Mən bilirəm ki, hər şeydən öncə sizin üçün sevgilərin başında duran Lətifə xanım sənət sevgisidir. Lətifə xanım həmişə bir söylədiyi bir fikir var. Mən özümü səhnədə sənətdə deyil, səhnədə sənətdə məni tapdım. Yəni iki məndən yanaşsaq. Mən gəlin elə bu məqam üçün Lətifə xanımın, Lətifə xanım seçim eləyək, ya seçim sizdən gəlsin, sizin ümumiyyətlə oynadığı ya teatrdan, ya bir filmdən bir fragment izləyək, gəlsin seçim sizdən, balaca... Olsun, fərqi yoxdur. Fərqi yoxdur, gəlin onda bunu ürəyiniz necə istəyir, yəni mən... Gözəl Semiş xanımın öhdəsinə buraxaq, seçim ondan gəlsin, biz daha sonra bərabərliyimizi, daha sonra bərabərliyimizi davam elətdirəcəyik. Səhv etmirəmsə sizin adınız Rudolfiyadır. Bəli. Bəli. Qızım sizin baranızda danışıb. Ümumiyyətlə, son vaxtlar sizin baranızda çox danışır. Amma mən... Siz həyəcanlanmayın. Həyəcanlanmayın. Bilirsiniz, biz iyi öylə sadəcə olaraq səmmi dostlarıq və salam. Lətifə xanım, doğrudan da Lətifə xanım, əziz tamşaçılarımız, milli kaloritli ştirxləri sevən sənətkardır. Allah sizi var eləsin deyirik. Deyir, qapını döyməsən açmazlar, Sevinç xanım. Qapınızı döyək. Döyək də. Musiqi gəlsin bizə. Hə, musiqi gəlsin. Ceylan, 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 tellerini açtı neden? Ceylan, ceylan.
Mənim də sizin də çox sevdiyim bir şair var, Musa Yaqub. O deyir ki, bu şeytan fikirlər çıxar başımdan, könlüm bu əzabı çəksin nə qədər. Vallah daş üstündə çiçəyim bitər, könlüm sən tərəfdən arxayın olsa. Mən əziz tamaşaçılar deyirəm, xüsusilə də üzümü qadınlara tuturam ki, çalışın həmişə içi narahat olaraq, yəni yaşamayasınız, qəlb narahatlığından, könül narahatlığından, ürək narahatlığından uzaq olasınız deyirik. Çünki vallah belə olanda, İstərsəməz yaşamaq da insan üçün rahat olur və bu istəyirlikdə davam edirik. Bəli, hal-hazırda qonaqlarımız bəlli oldu. Sevinç xanım Sariyevanın gözəl müğam ifaçımızı dinlədik və həm söhbətimiz əməkdar artist, onlarla obrazların müəllifi Lətfə xanım Əliyevadır. Lətfə xanım Əliyeva burada yadda üçün deyir ki, Qazax rayonunun Yuxarı Salahlı kəndində dünyaya göz açıb. 1964 və 70-ci illərdə indiki Azərbaycan Dövlət Mədəniyyət və İncəsənət Universitetində kino və aktyorluq fakültəsində təhsil alıb. Elə oxuduğu illər ərzində tələbə ikən 67-ci ildə hə, səhv eləmirəm ki, Lətfə xanım. Hə, 67. Gənc tamaşaçılar teatrında fəaliyyətə başladı. Valla, yenə deyirəm, nə qədərdir, adını hamısını çəkək, bir 20-yə qədər filmdə rol bəli, alıb Lətfə xanım. Bəli, elə ilk 20, öncə 22, bəyin oğurlanması yada düşür, daha sonra kişi sözü yada düşür, Lətfə filmi yada düşür. Ağatılı oğlan, yuxu, var belə filmlərimiz, girişmə öldürər, kişi sözü. Nə gözəl. İndi yeri gəlmişkən, onlardan biz görüntülər də söhbət əsnasında sizlərə təqdim edəcəyik. Amma bu məqamı xüsusilə vurulamaq istəyirəm ki, Lətfə xanım bəlkə də yeganə sənətkardır ki, həyatla sənət arasında o balansı qura bilib. Ümumiyyətlə, sənət sevgisi nədir? Bu sevginin cavabı hər sənətkarda fərqli ampuladadır. Sizin üçün sənət sevgisi, səhnə sevgisi, ümumiyyətlə, nədir, nə deməkdir Lətfə xanım? Oy, gözəl qızım, çox. Yəni, çox böyük bir sualdır, yəni adi bir sualdır, amma çox böyük bir daxili həyatı var bu sualın. Hər kəs zaman-zaman öz düşündüyü kimi səsləndirir, cavabını verir. Onda sən nə deyə bilərsən?